Bugün Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun şəhidlik zirvəsinə yüksəlməsindən 8 il ötür. Mübariz İbrahimov 2010-cu il iyunun 18-də gecə təkbaşına 2 ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçərək Ermənistan silahlı qüvvələrinin çoxsayda əskər və zabitini məhv eləyib. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək onlarla 5 saat təkbətək döyüşüb. Azərbaycan döyüşçüsü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olub. Azərbaycan prezidentinin sərəncam ilə ölümündən sonra Gizir Mübariz İbrahimova Azərbaycanın milli qəhrəmanı adı verilib. Prezidentin digər bir sərəncamı ilə milli qəhrəmanın xatirəsini əbədiləşdirmək məqsədi ilə Bilasuvar şəhərində lisey məktəb kompleksi və küçə onun adını daşıyır.